Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Serpil Benay qonaq olduğu proqramların birində həmkarı İbrahim Tatlıseslə bağlı qalmaqallı iddialar səsləndirib. Yeni Sabah Az Türk mediasına istinadən xəbər verir ki, ifaçı illər əvvəl İbrahim Tatlıses tərəfindən cinsi zorakılığa məruz qaldığını etiraf edib. Yaşadıqlarını danışan Serpil hadisə ilə bağlı bu hadisə mənim sonum oldu sözlərini işlədib. Axşam Az'ın yazdığına göre o, həmin hadisədən sonra kariyerasının bitdiyini açıqlayıb, 25-30 il əvvəl İbrahim Tatlıses'in istismarına məruz qaldım. Adım hallansın deyə bunu demirəm. Mənim belə şeylər ehtiyacım yoxdur. O vaxt çoxlu hadisələr oldu. Bu da mənim kariyeramın bitməsinə gətirib çıxartdı. Məni tamamilə bitirdilər. İbrahim Tatlıses'in qurbanlarını çağırsanız 5 il hər gün proqram apara bilərsiniz. Bəzi insanlar utanır. Mən də utanırdım. Amma sonra nə etdim ki utanım deyə düşündüm.